Mənim hədiyyələrimin şəklini çəkib Instagramda paylaşırsan? Hmm, çək, çək. Gör necə gözəl güllərdir. Hələ ətrin. Qoxsun demirəm. Mən öz hədiyyəmin kamerasını yoxlayıram. Güllər çox gözəldir, amma təəssüf, sabaha solacaqlar. Ətrin qoxusu da əladır. Amma tez bitəcək. Bunu da indi çayla içəcəksən. Amma bu hədiyyə mənimlə uzun müddət qalacaq. Hədiyyəniz uzun ömürlü olsun. Kontakt Home-dan bütün telefonları, smart saatları və qulaqlıqları, hətta iPhone-ları ilkin ödənişsiz 14 ay faizsiz əldə edə bilərsiniz. Ətraflı ulduz 6060 və ya kontakt.az. Kontakt Home, hədsiz imkanlar.